Kök etdi ömürdən heç acmağa. Göstərdi sən hər tüzüm balam bir an durmadan. Ehtibar göstəri vəfa qılmadan. Məni qocalqay möhbətə saxtı gəzdi. Bilirəm, qaydan deyilsən geri. Gözümü yollardan yığa bilmirəm. Elə yıxmışsan ki, könlüm evini indi ne edəyirəm dikə bilmirəm. Arzularım yanıb külə dönübdü. Qəlbim bir yanıqlı telə dönübdü. Göz yaşım gözümdə selə dönübdü. Ancar xanım, hər yetən yanında tökə bilmirəm. Məni öyrətmişsən amana, aha. Ömür keçib gedir, ey, baxmır Allaha. O sən görən sücayət deyiləm daha. Dəh bağa dönübdü, çəkə bilmirəm. Sevmişti beni.